Bugün iş yerlərində mövcud olan işçi ixtisarları süni şəkildə baş verir. Pravda az xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Məlahət İbrahim qızı deyib. O bildirib ki, ən çox əziyyət çəkilən məsələlərdən biri iş yerlərindən ixtisarlarla bağlıdır. Xahiş edirəm ki, plana uyğun olaraq, ən azı dövlət qurumlarından, müvafiq nazirliklərdən siyahı alaq ki, heç olmasa son bir ildə orada nə qədər işçi ixtisarı olub. Əvvəl işsizlik problemi var idisə, bugün işçi ixtisarları ilə bağlı şikayətlərlə qarşılaşırıq. Bu da süni ixtisarlardır. Fəxri fərman və ya təşəkkürnamə verilən şəxs bir aydan sonra yeni rəhbər gəlib deyə ixtisara düşüb. Səbəb də odur ki, səninlə işləmək istəmirəm. Hətta şahidlərim də var. İxtisar olunmuş insanların da problemləri ilə bağlı ya ictimai dinləmə və ya müvafiq qurumlarla müzakirə keçirək. Komitə sədrinin müavini əlavə edib ki, 65 yaşı tamam olan müəllim, həkimlər avtomatik işdən çıxarılır. Halbuki Avropada həkimləri 70 yaşına qədər işdə saxlayırlar. Həkim 65 yaşından sonra harada işləsin? Həkim 320 manat pensiya alır. Bununla necə yaşasın? Pensiyaya çıxan müəllim və tibb işçilərinin ehtiyac olan bölgələrdə işlə təmin olunmasını təklif edirəm. Komitə sədri Musa Quliyev də İbrahim qızının çıxışına cavab olaraq vurğulayıb ki, yaş limitinə qarşıdır. Əgər həmin şəxs işində peşəkardırsa, fəaliyyətini davam etdirə bilər və kimsə də buna mani ola bilməz. Yaz sessiyası müddətində keçirilməsi nəzərdə tutulan əmək münasibətləri ilə bağlı dinləmələrdə bu məsələni də qaldıra bilərik.